Donetsk vilayətinin işğal altında olan Şaxtyorsk şəhərində neft bazasında yanğın və partlayış baş verib. Yanğının dəmir yolu vağzalına keçdiyi və işğalçılara məxsus 12 yanacaqla dolu sisternin yandığı deyilir. Rusiya Telegram kanallarının məlumatına görə yanğın Ukrayna ordusunun açdığı atəş nəticəsində baş verib. Но они ещё сейчас Кот, все нормально. Да, просто горят бочки. Но они еще сейчас...